Подожди, подожди! Отставить! Все, все, состоять, стоять! Стреляй по ним нахуй! Ukrayna silahlı qüvvələrinin hazırda cəbhənin cənub istiqamətində Xerson şəhərində işğalçı ruslarla şiddətli döyüşləri davam edir. Telegram kanallarında yayımlanan görüntüləri sizə təqdim edirik. Боня, дальше ты иди, блядь. Тихо, ты там зомбигай по хате. Попал? Красавчик. Хату. Попал. Куда, куда побил? Давай, хуярно! Быкам, быкам! Все, хватит нахуй.